1919-cu il noyabr 15-də Azərbaycanın ilk ali təhsil müəssisəsi Bakı Dövlət Universitetində birinci dərs günü elan edilib. 15 noyabr Ümumdünya yenidən emal günüdür. İlk dəfə 1997-ci ildə Amerika Birləşmiş Ştatlarında qeyd olunub. Tanınmış yazışı Salam Qədirzadə 1923-cü ildə anadan olub. Bədii yaradıcılığa 1948-ci ildən başlayıb. Yazışının Qış Gecəsi povesti, 46 Bənövşə, Kəndimizdə Bir Gözəl Var, Sevdasız Aylar, Hər Gün Ömürdən Gedir, Sevginin Ünvanı Ürəkdir və digər kitabları dəfələrlə kütləvi tirajda çap olunub. Salam Qədirzadə 1976-1980-ci illərdə Kirpi Satirik Jurnalının baş redaktoru olub. Azərbaycan rəqqasiyyəsi, baletmeyster, Azərbaycan dövlət rəqs ansamblının yaradıcısı, xalq artisti Xumar Zülfüqarova 1927-ci ilin bu günü anadan olub. 1945-ci ildə Bakı Xoreografiya Məktəbini bitirib. Üzeyir Hacıbəyovun Koroğlu operası aslında rəqs qurub. Qara Qarayevin 7 Gözəl baletində çıxış edib. Bir sıra kino filmlərdə rol alıb. Bundan başqa Şah İsmail, Aşıq Qərib, Əsli Kərəm, Leyli və Məcnun operalarında rəqqasa qismində çıxış edib. Alman astronom və riyaziyyatçı Johann Kepler'in xatirə günüdür. O 1571-ci ildə doğulub. İlk əsəri Kainatın sirrini 1596-cı ildə yazıb. Bragenin müşahidələrində və Marsın hərəkətindəki qanuna uyğunluqları öyrənib. Planetlərin hərəkət qanunlarını kəşf edib. Kepler bu haqda 1609-cu ildə qələmə aldığı Yeni Astronomiya kitabında yazıb. Son böyük əsəri Rudolf cədvəlləridir. Bu cədvəl planetlərin vəziyyətlərinin dövrünə görə əvvəlcədən dəqiq hesablamalara imkan verirdi. Çex pedagog, humanist, ictimai xadim, pedagogika elminin banisi Jan Komenski 1592-ci ildə anadan olub. Heidelberg Universitetində oxuduğu illərdə bütün əşyaların teatr adlı özünə məxsus ensiklopediya yaratmağa başlayıb. Eyni vaxtda Çex dilinin xəzinəsi adlı lüğət üzrə iş aparıb. Didaktika kitabının Dillərə Açıq Qapı, Astronomiya və Fizika dərsliklərinin müəllifidir. Polşa yazıcısı, ədəbiyyat üzrə Nobel mükafatı laureatı Henrik Senkeviç 1846-cı ildə dünyaya gəlib. Yeniyetməlik dövründən Walter Scott və Alexander Dumas'ın romanlarının təsiri altına düşüb. Hətta əli yazması dövrümüzə qədər gəlib çatmayan Qurban adlı roman yazıb. 1871-ci ildə Senkeviç'in Hədər Yeri adlı ilk əsəri çıxıb. Alovla və Qılınzla yazıcının ilk tarixi roman təcrübəsi olub. Tarixi mövzunu davam etdirən müəllif sonrakı illərdə Daşqın, Qovadis, Səlibçilər və digər əsərlərini yazıb.